Sənə bu gün Xırdalanda tam təmirli 5 nömrəli məktəbin düz yanında əsas prospekt yoluna çox yaxın bir məsafədə elə bir ev tapmışam ki, Qoşada şəxsi tikili tam təmir məhəlləsində göstərir. Nə qəşəng məhəlləsi var. Səliqəli qəşəng şeydir bura, dəhliz dedim, Cənnət mahəlləsi, o kinoda var idi. Həyətə maşın rahatlıqla daxil olur. Evin bax hər iki tərəfində keçimi olur. Qardaş, düzün danışmaq lazımdır. Qəşəng evdir, səliqəli evdir, qiyməti də yaxşıdır. Sənəddə kupçadır yoxsa? Hə, sənəddə kupçadır, kupçası var. Bu tərəfdən də keçimi olur. Paket krişadır, həyəti qəşəng genişdir. Bu qiymətə qardaşım sənə nə versin bunun artıq? Cəmi cümlətəni 69 min manata sənə reşotkası olan, nə bilim, qoşadaş, həyətinə maşın daxil olan, kupçalı, yerdən kürsülü həyət ev verəcəm. Bir daha belə qardaşım həyətini göstər. Hər bir şəraiti var. Daxil olduğum, burada yerləşir evin mətbəx hissəsi. Mətbəxin özünün müstəqil pəncərəsi var. Qardaş, görsən, bax göstər. Reşotkaları vurulub. Burada hamam ayaqqabısıdır. 69 min yeni Azərbaycan manatına qardaşım sənə bir dənə ev göstərir ki, qırğın. Bir dənə burada belə bir yataq otağı. Qəşəng, geniş, səliqəli. Burada da evimizin qonaq otağıdır. 2 otaqdan ibarət, tam təmirli, qoşadaş, pəncərələrin qarşısı açıq olan, kupçalı, kürsülü, yəni sözlə ifadə olunmayası bir mənzildir. Mənzil yox, həyət evi daha doğrusu 5 nömrəli məktəbin yanından ev axtaran müştərilərimiz bunu qaçırtmayın. Sağ olun, özünüzdən müğayət olun.